Azərbaycan prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Noyabrın 1-də İsmayıllı rayonuna səfər ediblər. Səfər zamanı dövlət başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ümumilli lider Heydər Əliyevin İsmayılın mərkəzində ucaldılmış abidəsini ziyarət edərək önünə güldəstəsi qoyublar. sora İsmayıllı rayon icra hakimiyyətinin başçısı rayonda görülən abadlıq quruculuq işləri barədə dövlətimizin başçısına və birinci xanımə məlumat verib bildirilib ki, Babək küçəsində ideya və üslub baxımından fərqli abadlıq işlərinə start verilib. Şəhərin Heydər Əliyev parkına aparan uzunluğu 400 metrə yaxın olan küçəsindəki abadlıq işləri rayonun gənc rəssamlarının birgə ideyaları əsasında həyata keçirilib. Küçədə yerləşən həyətiyani sahələrin hasarları müəyyən hündürlüyə çatdırılıb. Divar üzlükləri təmir olunub. Hasar damlarına keramik rəngli dəmir örtük vurulub. Ümumi görünüşə rəng qatmaq üçün darvazalar əlvan rənglərlə boyanıb. Divarların fasadında dekorativ pəncərələr, skamyalar və gül dibçəkləri yerləşdirilib. Yol boyu divarlar küçə rəssamlığı sənət nümunələri ilə bəzədilib. Xüsusi memarlıq görünüşünü özündə ehtiva edən abaddlıq işləri həm rayon sakinlərinin həm də İsmailiyə gələn qonaqların marağına səbəb olub. Qeyd edək ki, Azərbaycanda BioSmart avtobus dayanacağı ilk dəfə İsmailıda ötən il quraşdırılıb. Onun əsas üstünlüyü pulsuz Wi-Fi, təhlükəsizlik kamerası, dezinfeksiya duşu, minibarı, enerji doldurma portu, USB girişinin olmasıdır. Dayanacaq günəş enerjisi ilə işləyir və 8 oturacağı var. Bu il daha bir dayanacaq quraşdırılıb. Onu digərlərindən fərqləndirən cəhət sensor qapıların və kondisionerinin olmasıdır. Şəhərdə aparılan abaddlıq quruculuq işləri Heydər Əliyev parkını da əhatə edib. Parkda atraksiyonlar, yeni tırnajorlar quraşdırılıb. Bununla yanaşı, yenidənqurma işləri çərçivəsində parkda yeni bəzək yolları və ağaclar əkilib. Oturacaqlar yenilənib. İşıq sistemi dəyişdirilib. Bu il şəhərin bir neçə küçəsinin asfaltlanması başa çatdırılıb.